Gecənin qaranlığını və ərazidə heç kimin olmamasını fürsət bilən bir qrup naməlum gənc gecə saatlarında paytaxtın mərkəzi küçələrindən birində Əlövsət Quliyev küçəsində qeyri-adi xuliqanlıq əməli törədiblər. Onlar ərazidə quraşdırılan bolartların, yəni bu dəmirlərin qapaq hissələrini ayaqla vuraraq sındırıblar. Həmin gənclərin xuliqanlıq əməli isə ətrafdakı təhlükəsizlik kameralarına düşüb. Sakinlər bildirir ki, küçə boyu xeyli sayda bollarda ziyan vurulub. Əvvəllər küçələr tuzlu olardı, indi əməlli başlı səliqə səhmanı olub, güllər qoyublar, adam ürəyə açılır. Haradan tapılır bu cürə murdar adamlar, mənə çatmır Allahın da olsun. Siz ümumiyyətlə səs-küy eşitdiniz bundan bağlı? Eşitməmişəm, yox, görməmişəm. Görsəm mən o çıxar bayra, cavabım verərdim heç olmasa, əllə dolmasa sözlə. Daxili İşlər Nazirliyi naməlum gənclərin xuliqanlıq əməlini nəzarətə götürüb. Video görüntü ilə bağlı araşdırmalara başlanılıb, şəxslərin müəyyən olunaraq məsuliyyətə cəlb edilməsi istiqamətində tədbirlər görülür. Görünən odur ki, gecənin qaranlığı gənclərin əməllərini gizlətməyə kifayət etməyib. Unutmaq olmaz ki, zamanından və məkanından asılı olmayaraq, heç bir qanunsuzluq gizlində qalmır.